Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyul ayının 21-i, 2024-cü il. Buyurun, baxın, Lelik rayonunda bir baş yanı balalı inək satılır. Əziz qardaşlar, mal sahibi qeyd edir ki, mal çox yekə bir maldır, qarnını doydura bilmirəm. Yəni, çox yeyir, yaxşı süd verən maldır, deyir. Mən zəif qotla baxıram, hal-hazırda 7-8 litr süd verir, balası da dişidir. Qiyməti 2300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Real alıcılar buyursun, əlaqə saxlasın. İri bir maldır, hündür maldır, əziz qardaşlar. Kim almaq istəsə qiymətdə razılaşma yeri də var. Real alıcılar əlaqə saxlasın. Qardaşın əlaqə nömrəsini verim sizə. Danışın, gedin, baxın, yoxlayın, alın.